Vəhabilər şiələrə irad tutub bildirirlər ki, Yezidə lənət demək olmaz. Çünki Yezid müsəlman olub. Düzdür ki, Yezidin yanlış işləri olub, amma o fasik və ya kafir olmayıb. Deməli, ona lənət oxumaq olmaz. Sual budur ki, Yezidə lənət oxumaq olar? Bu mövzuda əhl-i sünnə alimlərinin rəyi nədir? Bismillahirrahmanirrahim və bihi nəstəin. Allahumma salli ala Muhammed və ali Muhammed. Bu sual, bu şübhə də həqiqətən çox edilən şübhələrdən biridir. Baxmayaraq ki, təqribən İbn-i Teymiyyəyə qədər bu şübhəni irəli sürən olmamışdı. Əksər əhl-i sünnə alimləri şiələr kimi bu qənaətdə idilər və bu qənaətdədilər hal-hazırda da Yezidə lənət oxumaq olar, Yezidə lənət demək olar. Burada heç bir problem yoxdur. Hətta bəzilərinin iddiası daha böyükdür. Bəzilərinə görə hər kəs Yezidə lənət oxumaqda şək edə və bir cür buna icazə verməyə, bu işi görməyə o şəxsə lənət olsun. Yəni, bu cür düşünən əhl-i sünnə alimləri də olub. Bunun cavabında deyə bilərik ki, Yezidə lənət oxumaq şiələrə məxsus olan, xass olan bir düşüncə, bir etiqad deyil. Bu, bütün müsəlmanlara aiddir. Tarix boyu Yezidin etdiyi cinayətlərə görə Yezidə lənət oxuyublar və onu hətta bəziləri müsəlman belə bilməyiblər. Sizin icazənizlə bu sözləri harada deyiblər vəhabilər, harada bu sözləri deyiblər deməli, vəhabilərin bir saytı var, əlbəttə kitab şəklində hazırlanıb bu fətva, fətvalar toplusu, orada sual verirlər ki, Yezidə lənət oxumaq olar, Yezidə lənət demək olar, olmaz. Cavabda gəlir ki, istiftadın cavabında, sualın cavabında ləm yuthbət fisquhu, onun fasiq olması sabit olmayıb. Ya ləm yathbut fisquhu. Əlləzi yəqtəzil lənə, yəni lənəti tələb edən bir fisq ortada olmalıdır. Hər hansı bir şəxsə bizə lənət demək istəyirsə, gərək fasiqliyi sübut olsun. Amma onun fasiq olması sübut olunmayıb, deməli, ona lənət demək olmaz. Necə ki, İbn-i Teymiyyə də bu düşüncədədir. İbn-i Teymiyyəyə görə də Yezid muzhirən lilfisq olmayıb. Amma həqiqət nədir? Doğrudan əhl-i sünnə alimləri, baxın, əziz izləyicilər, biz şiə alimlərinin nəzərini burada araşdırmaq istəmirik. Çünki şiə alimlərinin nəzərləri bəllidir. Bizə lazım olan əhl-i sünnə alimləridir. Biz istəyirik bu cavabla, bu verilişimizdə bu qənaətə gələk ki, vəhabilərin düşüncəsi, bu zəmində olan düşüncəsi, bu mövzuda olan düşüncəsi digər məzhəblərin, məktəblərin düşüncəsindən fərqlidir. Əhl-i sünnə bu cür düşünmür. Əhl-i sünnə Yezidə lənət deyir və ondan bəraət edirlər, onun əməllərindən. Mən istəyirəm bəzi əhl-i sünnə alimlərinin kitablarına, dediklərinə istinad edeyim. Deməli, birinci Əbülfərəz İsfahani bu şəxs Məqatülü Talibin kitabında gətirib, deyir ki, Yezidə lənət demək olar, çünki o lənətə layiqdir. Digər alim, Əcəhvəri adında bir alimdir. Onun nəzərinə əsasən deyir ki, əhl-i sünnə alimləri qəbul edirlər ki, Həccac ibn Yusif kafir olub. Çünki Həccac ibn Yusifin zülmləri çox olub. Amma Yezid ibn Muaviyyənin zülmləri heç də Həccac ibn Yusifin zülmlərindən az olmayıb, hətta çox olub.
əgər Həccac etdiyi əməllərə görə kafirdirsə, deyir ki, Yezid ondan da pis əməlləri edib. Təbii ki, kafirə lənət demək olar. İbn Həzəm Əndolusi, yəni İspaniyalı olan bu şəxs, gəlir deyir ki, Yezid həddini aşmış bir şəxs idi. Və təbii ki, belə bir şəxsə lənət demək olar. Və hətta bəziləri iddia edirlər ki, Əhl-i Sünnənin, Əllamə Təftazanı kimi şəxs, Əhl-i Sünnənin ittifaqı var, icması var ki, Yezidə lənət demək olar. Əhl-i Sünnənin icmasını iddia edirlər. Digər alimlərdən Cahiz, Əbi Osman ibn-i Əbi Osman, Əmr ibn Cahiz, bu da tanınmış Əhl-i Sünnə alimlərindəndir. Təsəvvür edin ki, bu şəxs 3-cü əsrdə yaşayıb, 2-ci əsrin ortalarında, 3-cü əsrin əvvəllərində. O şəxsə görə də deyir ki, bu şəxs, yəni Yezid barəsində, deyir ki, Yezidə lənət demək adi bir şeydir, yəni burada şəkk-şübhə yoxdur. Burada şəkk-şübhə yoxdur. Çünki Yezid açıq-aşkar şəkildə qəbihləri, münkirləri, pislikləri yerinə yetirirdi və İmam Hüseyn əleyhissalam kimi şəxsi şəhadətə yetirdi və digər cinayətlərinə işarə edir ki, deyir, belə bir şəxsə necə lənət demək olmaz. Digər alimlərdən biri də Şüzurat Əz-Zəhəb kitabının müəllifi də bu qənaətdədir. Mən hansılarını, hamısına işarə etmək istəmirəm burada. Çünki çox da həqiqətən, əgər istəsək, Əhl-i Sünnə alimlərinin nəzərini burada deyək, yəni gələk saatlarla danışaq. Bunun barəsində kitablar yazılıb, xüsusi kitablar var Yezidə lənət demək barəsində. Daha sonra Əbdülmüğith Həmbəli, ki, bu əslində Yezidi müdafiə edən şəxslərdən biridir. Ondan soruşurlar ki, sən Yezidi müdafiə etmək üçün kitab yazmışsan yoxsa yox, əslində biz burada biləcəyik ki, nə üçün bəziləri, bəzi vahabilər qaçırlar Yezidə lənət deməkdən uzaqlaşırlar və Yezidi bir cür müdafiə etmək istəyirlər. O deyir ki, xeyr, bəs niyə lənət deməyə icazə vermirsən sən? Deyir, səbəbi budur ki, istəmirəm bu lənət qapısı açılsın xəlifələr barəsində. Əgər biz Yezidə icazə versək, deməli xəlifələrə lənət deməyə icazə verəcək və bir növ bu qapı açılacaq. İstəyir ki, o xəlifələrin o qədasətini, müqəddəsliyini qoruyub saxlayaq. Yəni, bunlar özləri də qəbul edirlər. Yezid kimi şəxs isə lənət demək həqiqətən sadə bir şeydir, yəni Quran-ı Kərimə qəbul etdiyi bir şeydir. Digər alimlərdən biri Əbdülrəhman Cami, bu şəxs Hicri Qəmərə tarixi ilə 9-cu əsrdə yaşayıb. O da elə bu barədə deyir ki, Yezid münkirləri, pislik işləri yerinə yetirirdi və lənət demək də ona olar. Və digər alimlər, mən burada Əllamə Təftəzanın nəzərində dedim, əlbəttə işarə elədim, kitab baxa bilərsiniz. Yafi'i deyir ki, İmam Hüseyn əleyhissalamın qətlində iştirak edənlərə və buna əmr edənlərə Allah lənət etləsin. Məqsədi Yezidddir. Və əmmə hukmu mən qətələl Hüseyn, İmam Hüseynin qatillərinin hükmü nədir? Deyir ki, lənətdir. Onlara lənət düşür. Fəhüvə kafirun hətta deyir ki, kafirdir. Yəni, bir dəfə inşallah fürsət olar, Əhl-i Sünnə alimlərinin nəzərini gətirərik. Əhl-i Sünnə alimlərinin nəzərinə əsasən, demək olar, çoxunun nəzərinə əsasən Yezid kafir olub, heç müsəlman olmayıb. Ki, inşallah bunu bəhs edərik bir dəfə. Zəhəbi ki, İbn-i Teymiyyənin tələbələrindəndir, Seyir-i Ələmun Nübala kitabının 4-cü cildinin 38-ci səhifəsində açıq aşkar deyir ki, Yezid nasibi idi. Sual edirəm, nasiblərə lənət demək olmazmı? Özləri deyirlər ki, nasiblərə lənət demək olar. Kənə Yezidun nasibiyyən, nasibi idi. Açıq aşkar şərab içirdi, münkiri yerinə yetirirdi və öz dövründə İmam Hüseyin ə.səlamın qətlinə
öz dövlətində əmr elədi və o, Mədinə cinayətini törətdi. Baxın, bunlar kimdir? Onlar tanınmış söz sahibləridir, əhl-i sünnət dünyasında söz sahibləridir. İndi bunları gətirin, müqayisə edin, bir qrup, az bir qrup özlərini əhl-i sünnət vəl cəmaa adlandıran şəxslərlə. Və təbii ki, bunlar nə zaman yarandı? İbn-i Teymiyyədən sonra yarandı. İbn-i Teymiyyədən sonra bu cür düşüncələr yarandı. Təbii ki, bir müddət itmişdi. Daha sonra Muhammed ibn Əbdülvahab gəldi, onun nəzərlərinə rövnək verdi, yaydı və indiki dövrdə də gördüyünüz kimi Səudiyyə Ərəbistanda və bəzi yerlərdə Yezidin müdafiəsinə qalxırlar və hətta münazirələr edirlər və istəyirlər Yezidi böyük, dəyərli bir şəxs kimi insanlara tanıtdırsınlar. Və burada digər bir məsələyə toxunum, Alusi Ruhul-Məani təfsirində çox geniş bəhs eləyir bu məsələyə toxunur. Orada bu sözü mənə çox xoş gəldi. Yəni, bu mənada ki, həqiqətən əhl-i sünnə alimi olasan və bu cür düşünəsən, yəni, belə deyil ki, əhl-i sünnə alimləri vəhabilər kimi olsunlar. Xeyr, onlar lazım olanda həqiqətləri də etiraf ediblər, həqiqətləri də deyiblər. Deyir ki, hər kəs, birinci iddiası budur ki, Ruhul Məanidə 26-cı cild səhifə 74. Birinci iddiası budur ki, Və la yuxalifu əhədun və ya və la yuxalifu əhədun fi cəvazi lə'n bi hədihil əlfaz. Bu sözlərlə Allah lənət eləsin ona filan filan. Bu sözlərlə Yezidə lənət etmək barəsində heç kəs ixtilaf etməyib. Yəni, bütün əhl-i sünnə alimləri qəbul edir. Bu da icma iddiası edir. Amma kimdən başqa? İbni Ərəbidən başqa. İbni Əl-Ərəbi ki, dedik, Əbu Bəşir İbni Ərəbi ondan başqa. Ki, o deyir ki, və ona müvafiq olanların başqa ki, çox azdırlar. Ki, fəinnəhum ələ zahirin, deyir, zahirən onlar, manu qülə'nhum, o ki, onlardan nəql olunub, lə yücəvvizunə lə'nə mən rəza bi qətlil Hüseyin. İmam Hüseyinin qətlinə razı olanlara lənət deməyə icazə vermirlər. Deyir ki, vədalikəli umri və bu and olsun mənim canıma açıq aşkar azğınlıqdır. Ki, Yezidin azğınlığından çoxdur bu. Təsəvvür edin, yəni hər kəs Yezidə lənət deməyə və buna icazə verməyə bu şəxs Yeziddən də azğın şəxsdir. Kim deyir bunu? Alusi, Ruhul Məani təfsirinin böyük təfsir alimidir. Həqiqətən təfsirinə adam baxanda zövq alır, gözəl təfsiri var. Hətta İbn-i Teymiyyənin özü, İbn-i Teymiyyə deyir ki, lənət olsun İmam Hüseyni öldürənlərə və bu işə razı olanlara və bu işə əmr edənlərə. Biz sübut etdik ki, Yezid bu işə razı idi və əmr də etmişdi. Deməli, Yezidə də lənət düşür. Bu nəzərlə baxsaq, bu cür məsələyə yanaşsaq, bu qədər elə düşünürəm bəs edir. Və səlamu aleykum və rəhmətullahi və bəhəm.